Salam dəyərli YouTube izləyicilərimiz. Bugün sizə təqdim edəcəyim ev əşyaları ilə birlikdə satışa çıxıb. Üstəlik də evimiz magistral yolun tam kənarında yerləşir. Zəhmət olmasa videomuzu sona qədər izləyin və məlumatlarının hər birindən xəbərdar ola biləsiniz. Evimizin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. Sənədi həm evin, həm də torpağın kupçasıdır. Ümumilikdə 2,3 sot torpaq sahəsindədir. Yerdən də 7-8 daş kürsüsü var. Kameranı yolda sağ tərəfə çevirsəm, birbaşa magistral yolunu görürsünüz. Çünki magistralın tam kənarında yerləşir. 2,3 sot torpaq sahəsində yerdən kürsüdə tikilib, 8-9 daş kürsüdədir. Evin padvalına 2 yerdən girişi var, çardağına da girişi var. Ön hissəsi balkon kimi saxlanılıb və evin mətbəxindən də birbaşa balkonuna çıxış edə bilirsiniz. Qazı, suyu, işığı, sayğaclarının hamısı var. Daimi fasiləsizdir. Həyətimiz həm tamit daşı var, həm boş torpaq sahəsi saxlanılıb. Kamera sistemi ilə təchiz olunur hazırda ev. Həyətinə də bir neçə maşın tam rahatlıqla daxil ola bilər. Evimiz 3 otaqlıdır, amma 4 otağın kvadratındadır. 120 kvadrat evin ümumi sahəsidir. Evin tikintisi zamanı ən yüksək və keyfiyyətli materiallardan istifadə olunub. Bundan əmin ola bilərsiniz, səmimiyyətimə inana bilərsiniz. Videomuzun gedişatında nə əşya görürsünüzsə, hər biri satış zamanı evin daxilində qalır. Dairəvi, qoşadaş, beton, kəmər, hamısı var. Evdə istilik sistemi kombidir. Pəncərələrimiz yerdən olan şəbəkə geniş pəncərələrdir. Bura evimizin mətbəx hissəsidir. Mətbəxdə gördüyünüz kimi mebelin alt hissəsində də əlavə kafel hissə saxlanılıb. Mebelin arasına da kafel hissə vurulub. Buradan da pəncərəni sizə göstərim. Baxın, buradan birbaşa balkonuna çıxa bilirsiniz. Hazırda kombisi də işlək vəziyyətdədir. Yeni ailə quran gənclərimiz, qurmaq istəyən gənclərimiz, gəlin alın. İnşallah ki, xoşbəxtçiliklə də bu evdə yaşayarsınız. Sizə qalır bir tək alqı-satqı eləyib bu evə köçüb yaşamaq. Yəni bu evin əlavə heç bir xərci yoxdur. Otaqların hamısı tam hazır vəziyyətdədir. Mebellərinə qədər ev sahibi hamısını alıb sizə hədiyyə eləyir. Qoşadaşdır, beton, kəmər hamısı da qaydasındadır. Evimizin qiyməti isə paket kupçalı da ipotekaya da yarayır, onu da qeyd eləyim. Evimizin qiyməti 125 min manatla satışa çıxıb. İnşallah ki, real alıcılar da olsa qiymətdə endirim olunacaq evin sahibi tərəfindən. Əlavə də nə sualınız olsa, buyurun zəng eləyin, məlumat alın. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.